Var sənədləri? Var. Adın nədir? Samir. Saxlama səbəbi? Yoldaş inspektor. Saxlama səbəbi. Deyirəm də bir dəqiqə gözlə. Nə deyim? Sizdə şübhə nə doğurdu ki? Bəli. Sizdə şübhə nə doğurdu? Nə? Video onu çəkirsən. Hə, çəkirəm. Niyə? Mənim maşında çəkirəm. Sən çəkməyə icazən yoxdur axı. Var, kim deyir? İndi mən sənə indi o səmtlərdən Aform ötürüm. Aform ötürüm. Bildin? Aform ötürüm. Bildim, zəhmət olmasa o KTS söndür oyna da. Yox, söndürmürəm. Dövlətin polisiyəm. Dövlətin bu, mən dövlətin vətəndaşıyam. Var salındı. Buradan sən nə Tamam diyorsun? öyle. Əleyk salam. Icazə verin. Yol patrul. Naryada çağır bura. Lap yaxşı. Bunu özü də apar narkologiya. Hə, problemi yoxdur, sağ olun. Bir dənə olar zəhmət olmasa. Necə? Yox, ehtiyac Yox, olmaz. Bir dənə zəhmət olmasa. Yox, olmaz. Qardaşım, zəhmət olmasa yoldaşlar var. Eşidirsən gecə vaxtı. Bir dənə Bildim. Bir daha zəhmət olmasa, Yox, düşmürəm. Niyə? Mənim maşımı tərk eləmirəm. Deyirəm bir zəhmət olmasa eşidirsən məni. Tərk eləmirəm. Sən dövlətin polisi ilə sən mazalansa adam deyilsən, ha deyirəm. Mən məzələmirəm, qardaş. Mən məzələyib eləmirəm. Onu götür bir dənə, bir dənə. deyəm. Naryada çağır bura zəhmət olmasa. Çağıram. Burada adını soyadınız. nədir? Həsənov Şu Samir. hərəkət eləmir, Hə? video çəkmir. Dövlətin cebinə oturmu daşıyır. Lap Gecə yaxşı. siz yatıb biz xidmət aparırıq. Ərizə verirsiniz. Yaxşı, sizin Bu nə vəzifə hərəkət? borcunuz. Samir kim? Mən prosta qardaş şəffaflığı təmin edirəm ki, özümü çəkəcəm. Mən sənə artıq sözlərim. Çəkir, eşidirsən. Ərizə versin, ərizə versin, çəksin. 21 ildir mən yollardayım. Sənin yaşın qədər mənim stajım var. Yoldaş inspektor, biraz danışıqda zəhmət olmasa, Sağ salma. biraz danış. Düş aşağı, gəl burada söhbət elə.